Bakışar İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyinin təşkilatçılığı ilə növbəti ağac əkmə aksiyası keçirilib. Xəzər rayonunda əsas magistral yolun kənarında sərv ağacları əkilib. Aksiyada 200 nəfər iştirak edib. Yeni əkilən ağacların qulluq göstərilməsi üçün cavabdeh şəxslər müəyyənləşib. Bu cür aksiyaların payız mövsümü ərzində Bakı şəhərinin digər ərazilərində də keçirilməsi nəzərdə tutulur. Məqsəd Bakıda və Abşeron yarımadasında yaşıllıq zolaqlarının salınması, ekoloji tarazlığın bərpası və ətraf mühitin mühafizəsidir. Bugün Qala qəsəbəsində 600 sərv ağacı əkilir. Bu dəfə ağacların əkilməsi fərqli formada həyata keçirilir. Əgər bu praktika özünü doğruldarsa, şəhərin mərkəzində də bundan istifadə etmək niyyətindəyik.